Danışır Bakı. Öten iller nehmelerde. Su attım yara deldi, elim kara deldi. Eğer açmasan, gelersen yüreğimi atsan da. Başka bir gün uyandı, her taraf halk uyandı. Bizim bağlar çölden. Yadında mı? Azerbaycan Radyosu, Azerbaycan Radyosu, benim radyom. Sen olaydın bunalımız, Karabağ'ın
derman. Şirvanın gözüdür bu gözel mekan. Suyu şeffaflıdır, havası derman. Baksan bak bahçadır bu yerde her yan. Bu yerde her yan. Kızlarının dodağı dönçe, her fesli kanattı kalbe sevince, kalbe sevince, kalbe sevince, kalbe sevince. Yakında uzaklardadır, sarmaşık tenekler kovaklardadır, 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 kovaklardadır. Yaşındır çınarları, tatlı şirinları, çok sevir dostu yarı, temizdir ehtimarı, yaraşırdı göç. Azerbaycan Radyosu, sizin dalganız. Seherimdendir.
dalgalım Hazarımdandır, dalgalım Hazarımdandır. Saçımdaki külekler, saçımdaki külekler, ocağımda böcekler, mutlu şehrimdendir, mutlu şehrimdendir, mutlu şehrimdendir, mutlu şehrimdendir. Güllerde gözüm kaldı, güllerde, güllere kızlar bakıplar, o da yakıplar. Gül açıp çöllerde gözüm kaldı, güllerde, güllere kızlar bakıplar, o da yakıplar. Gelende her bahar oyanar, torpaklar kızların nağmesinde. Açanda gülerim bezeni, çöllerim güllerim nefesinde. Gül açıp çöllerde gözüm kaldı, güllerde, güllere kızlar bakıplar, o da yakıplar. Küsendir sert bakıştan, küsendir yollara kızlar çıkıplar, o da yakıplar. Her kız bir süsendir sert bakıştan, küsendir yollara kızlar çıkıplar, o da yakıplar. Gelende her bahar oyanar, torpaklar kızların nermesinde. Açanda güllerim bezemi, çöllerim güllerim nefesinde. Her kız bir süsendir sert bakıştan, küsendir yollara kızlar çıkıplar, o da yakıplar. Çöllerde gül açır, çöllerde gül açır, çöllerde gül açır, çöllerde gül açır, çöllerde. Mehriban gülümse,
açık. Bugün üzüme değilsen ki dostum, hoş bahtın olsun, bana hoş bahtın olsun. Ne yaxşı hoş bahtın var, taleyim var, senin tek dostlardan könlüm var ağlar. Ne yaxşı hoş bahtın var, taleyim var, senin tek dostlardan könlüm var ağlar. Özgeye hoş bahtlik arzu. Hoşbaxt olar, şad olar, sevinər, hoşbaxt olar. Sanıram eşkinin odıyla alıvlanıram, gecede gündüzde seni anıram, gecede gündüzde seni anıram. Çıkmayır yadımdan kara gözlerin, şirin söhbetlerin, şirin sözlerin. Sen benim könlümde hoş bir ruhumsan, sen benim könlümde hoş bir ruhumsan. Ah men leyle yaram, ah men leyle yaram.
beni sen unutsan, beni sen unutsan, unutsan. Çündür bilmirəm bu qorxu talaş, atar mı yoldaşı vəfalı yoldaş? Neçündür bilmirəm bu qorxu talaş, atar mı yoldaşı vəfalı yoldaş? Biz ömür yollarında ağarsaq da baş. Biz ömür yollarında ağarsaq da baş, yenə də birlikdə olacağıq biz, qoşa vuracaqdır ürəklərimiz. Sən mənim könlümdə xoş bir umusan, sən mənim könlümdə xoş bir umusan. Ah mən leyləyərəm, ah mən leyləyərəm, məni sən unutsan, məni sən unutsan, unutsan. Neyləyərəm məni sən unutsan.
Esmer yarım ninne, ninne, ninne. Seni alıp para kaçım. Ninne yavrum ninne, esmer yarım ninne, ninne, ninne. Gözlemesin, gözlemesin, neylesin? Gözlemesin, gözlemesin, neylesin? Elçi gönderer kıza, yüreği döner buza. Değerlerce hiç yüda, koyun kalsın payıza. Değerlerce hiç yüda. Gözlemesin, gözlemesin, neylesin? Gözlemesin, gözlemesin, neylesin? Oğlanıza söz değer, her ne değer kız değer. Kız nazeler ağlanır, hele biraz göz değer. Kız nazeler gözlemesin, neylesin? Gözlemesin, gözlemesin, neylesin? Oğlan gider kız dile, sohbetine saz ile. Onu tutarlar dile, değerler tez dile. Onu tutarlar dile, değerler tez dile. Gözlemesin, gözlemesin, neylesin? Gözlemesin, gözlemesin, neylesin? Gözlemesin, gözlemesin, neylesin? Gözlemesin, gözlemesin, neylesin? 105 Hikayet. Balaca kız ve atası körpünü keçirler. Atana rahat olur ve kızına deyir: Güzel kızım, elimi yakşı tut ki çaya yıkılmayasın. Balaca kız cevap verir: Yok ata, sen benim elimi tut. Ata maraqla soruşur: Fergi nedir ki? Çok büyük fergi var, diye balaca cevap verir. Eğer ben senin elini tutsam, ola bilər ki senin elini bırakım. Ama sen benim elimi tutsan, ben bilirim ki ne olursa olsun sen hiç vakit benim elimi bırakmazsın. Mehbet tohunup yanaklarına, gözleri kaynayan bir nur çeşmesen. Mehbet tohumup yanaklarına, gözleri kaynayan bir nur çeşmesen. Gel beni gark eyle güzelliğine, gel beni gark eyle güzelliğine. Gülüm sen ne yaman güzelleşmişsen. Gül çiçeği bürüyüp bütün çölleri, yoksa bu çöllerden gelip geçmişsen. Ben sana kölümü açanam beri, gülçe sen ne yaman güzelleşmişsen. Aranıp
bəzənib baxışlarınla Elə bil baharı təkcə içmişsən Qaranım bəzənib baxışlarınla Elə bil baharı təkcə içmişsən Gözlərin yaşımır kipriklərinlə Gözlərin yaşınır kipriklərinlə Gözəlləşmişsən Gül çiçək biriyib bütün çölləri Yoxsa bu çöllərdən gəlib keçmişsən Nə sənə kölümü açanam bəri Gülkəsən nə yaman gözəlləşmişsən Gülkəsən nə yaman gözəlləşmişsən Yastı damlara Nağla oxşayır Yay axşamları Gel keçək evlərin Arasından biz Qoxusun ərdaşa Əllərimiz Gel keçək evlərin Arasından biz Qoxusun ərdaşa Əllərimiz Ay gülüm gözəlim Gel gedək gezinək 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 Bizə mehriban Gülçələr Ay gülüm gözəlim Gel gedək gezinək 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 Yine biz
bizim bu şehir. Dalgalar okşayır onu her seher. Bulutlar bahşeyir üstünden geçip. Bakının anası içeri şehir. Bulutlar başlayıp üstünden geçip. Bakının anası içeri şehir. Ay gülüm gözelim gel gidek gezine gezine gezine. Bize mihriban küçelerde. Ay gülüm gözelim gel gidek gezine gezine gezine. Yine biz bir yerde. Ay gülüm yine biz bir yerde. Ay gülüm yine biz bir yerde. Vatanın sesi Azerbaycan Radyosu 105 FM. Azerbaycan Gazeti 1918-1920. Gəlin sadə danışaq. Yəni qəzetəmizi o dil ilə yazaq ki, basavat da başa düşsün, bisavat da. Üzeyir Hacıbəyli. Azərbaycan Xalq Cumhuriyyətinin rəsmi orqanı olan Azərbaycan qəzeti nədən yazırdı? 15 yanvar 1919-cu il, 88-ci nömrə. Əhrar fraksiyası bəyannaməsindən Abdulla bəy Əfəndizadə oxuyur. Tədrisi ibtidai, ibtidai tədris. Ümumi, məccani, pulsuz və məcburi olmalıdır. Azərbaycan Cumhuriyyətinin maarifə olan ehtiyacatı başqa ehtiyacatın fövqündədir. Ümum fəlakətlərin birinci səbəbi maarif yoxluğudur. Buna görə müəllimlərin məişəti təmin edilib, onlar dilənçilik halından xilas edilməlidir. Cumhuriyyət daxilində bu sənədən etibarən Darülfünun universitet təsis edilməlidir. Bakı xəbərləri. Ərzaq nəzarəti öz avtomobilləri üçün Malakanski və Tramvayni küçələrin küncündə Hacıyevin mülkündə bir xüsusi mənzil tutubmuş. İki gün əvvəl bir dəstə hindular gəlib, zorla otaqların qıfıllarını sındırıb, otaqlardakı əşyanı küçəyə tulluyub, mənzilləri zorla öz əllərinə keçirmişlər. Bu xüsusda Ərzaq Naziri Bakı müvəqqət general qubernatoru Thompsona müraciət edib, hinduların bu qeyri-qanuni hərəkətlərini göstərib və həman mənzillərdən onların ixrac edilmələrini ciddiyən xahiş etmişdir. Qarabağda Gəncə qubernatorundan böylə bir teleqraf alınmışdır. Cəbrayıl Uyezdlı naçalniki teleqrafla xəbər verir ki, ermənilər müsəlmanlara hər cür təcavüzdə bulunmaqda davam edirlər. Üç gün irəli Qarakənd erməniləri Ağdam-Qaryagin yolunda gedən müsəlmanları təqsirləri olmadığı halda qarət edib öldürmüşlərdir. Yol bağlanıbdır, kömək yoxdur. Lazımi bina güzarlıqlarda bulunmağınızı xahiş edirəm. Müsəlman fəhlə nümayəndələrinin şurası adlı məqalədən. Qarabağdan təzəcə gəlmiş olan parlaman üzvü Məlik Yeganov Qarabağ əhvalı haqqında və Andranik hərəkatı barəsində müxtəsər məlumat vermişdir. Məlik Yeganov demişdir ki, hal-hazırda Qarabağda olan 46 mindən ziyadə müsəlman qaçqınları Bakıya gəlməkdədilər. Onlara burada yer və iş vermək lazım gələcəkdir. Azərbaycan qəzeti 1918-1920.